Sabirabadda ata və yeni yetmə oğlu güllə yarası alıb. Hadisə Sabirabad rayonunun Minbaşı ərazi vahidliyinin Qarağac kəndində baş verib. Minbaşı kənd sakini Fazil Hüseynov və onun oğlu İbrahim Hüseynovun ayaqlarına güllə dəyib. Özlərinin dediyinə görə onlar kəndin çöllüyü ərazisində olarkən 18 yaşlı sahib adlı qonşuları maşınla ora gələrək əlindəki qoşalülə tüfəngi yerə atıb və bu zaman tüfəngdən açılan ateş onları ayaqlarından yaralayıb. Hər iki yaralı ayaq sümüyünün zədələnməsi diaqnozu ilə əvvəlcə Şirvan şəhər xəstəxanasına, sonra Bakıya Respublika Klinik xəstəxanasına göndərilib. Faktla bağlı Sabirabad polis şöbəsində araşdırma aparılır.